Salamaleykum. Əleykümsalam. Özünüz təqdim eləyin. Hüseynova Günnarı. Hüseynova ki, Günnarı kim qızı? Tərman qızı, Hüseynov mehmanın bacısı. Ə Allah rəhmət eləsin. Əlbəttə rəhmət. Hüseynov mehman Aha, kim oğlu? Tərman oğlu. Tərman oğlunun siz doğmuş bacısı. Bacısı. Ə adı nə idi? Hüseynova Günnarı. Günnarı xan bura haradır? Bura Tərtər. Tərtər -tər rayonu Ağcənd. Ağcənd. Ah ah e, Uyurun Allah rəhmət eləsin. Təbii ki, bu məsələləri xatırlamaq e, sizin üçün bir vacib olaraq o qədər də xoş deyil, yəni rahat olmayacaq söhbətimiz təbii ki. Amma hər bir halda haqqın bərpası üçün, ədalətin bərpası üçün, sənin qardaşının o qanın yerdə qalmaması üçün sənin də bir bacı kimi borcundur ki, Mən bilən qədər siz də o şərə zərə çəkənsiniz, siz də Şəkəndirlərə mərhum qalmışsınız. Buyurun söz sizdə. Həyecanlanmadan, sakit, nələr baş verib, nə vaxtdan baş verib ard-arda danışın, -arda buyurun. Öncə bildirmək istəyirəm ki, mən 2017-ci ildə may ayının ikisinə keçən gecə, Hı -hı. gecə 2 dənə vayenni gəldi qapıya, qapı döyüldü. May ay neçəsi idi? 2-si. İkisi. Aşınlar, ikisi. Aşınlar keçən gecə. Hə, gəl, hə, 17-ci ildə qapımızı döydülər. Anam çıxdı çölə. Baxdı, iki-iki dənə vayenn idi. Mənim özüm də çıxdım. Dədim, sənə nə lazımdır? Dedi ki, Hüseynova mehman lazımdır. Dentosun gəlsin, iki dənə və ümətcə vəyinə qaçıbdı, ona axtarmalıyıq. Hara gəlmişlər onlar? Qapımıza gecə. Ba ha, bu, bu he, da imə hə bu hə, tədə də yurduna gəlmişlər. Mən də dedim ki, mehman axı o şeydir. Komandir deyil, bir şeydir. Onun uşağı ola bilməz, o qaça bilməz. Dedi, yox, qaçıbdı. Komandir Flancasov. Mən adları çəkə bilmirəm. Yaddanışmdan çıxıbdı o adlar. Bir şey 4 il keçib o iş AK-san üstünə. Mən şeylərin Dedim ki, dedi zəng edə bilərsən. Mən qardaşıma zəng elədim. Qardaşım dedi ki, mən yavaş-yavaş gəlirəm məktəbə sarı. Siz də gəlin. Mən də düşdüm bunların böyrünə gecə. İkisinin də getdim. Gələ-gəl onların gedəndə gördüm ki, dəju mən akrujenədir ayağım. Mənnə bərabər mənlə bərabər bə, bərabə maşınlar gedir. Üzləri sığıdı onların. Üzü açıq idi, onları. idi. Mən tanımadım onları. Şəxsən mən onları tanımadım. Mən getdim orda qardaşımla qovaxlaşdıq. Qardaşım da qabağalaşandan sonra bunlar orada səfət elədi. Dedi ki, komandirin bizi göndərər. Mənim də qardaşım komandirinə zəng elədi. Yəni o böyüklərə. Böyüklərə zəng elədi. Heç birinə zəng çatmadı. Heç birinə zəng çatmayanın çatmadı. Də məcbur qaldı yavaş-yavaş, yavaş-yavaş getdi. Qayınən əsgər tərəfə, aşağı. Öz evindən uzaqlaşdı. Sonra yenə oradan bəri yolun elə bir ki, nə isə də yolun ortasında yani qaldı. Qəti mehman edir də bu hərəkətləri ə yol yolun ortasında qalmışdı. Fiyatı gözləyirdim ki, gədəm qardaşımı basmasınlar maşının içinə. Mən mən polis maşını. Polis deyil idi, vaenn idi, hərbi hərbi polis idi. Hə, hə, hə. İmkan vermədim qardaşımı basma maşına. Aha. Ora bura fırıldaqdan bir dənə Niva gəldi. A, burada nə olubdu? Nə oldu? Baxdım ki, Kolunzanın arxa tərəfində hamısı maskalı çıxdılar, sonra gücdə çatmadı. Elə belə imkan vermədim onlara mən. Neçə nəfər olardı? Çox ididilər, çox idilər onlar. Sonradan çıxdılar. Sonradan polis gəldi, öz şöbəmizin polisləri gəldi, köməyə çağırdılar. Köməyə çağırdı, elə ordaca maşına basdılar. Arxın qrandı bizcə də nə elini belə çəkdi su içdi. Nə elə ha, mehman su içdi. Ə, hə, su içdi. Nədir ehtiyat elirdin ki, mehman aparmasınlar. Mən görürdüm ki, mən hiss elədim ki, onu şey maşına basmaq istəyirlər, əlimdən almaq istədilər gecə yanımda. Öz öz papağını atdı yerə. Ki, hə, "Nə istəyirsiz məndən?" Bir belə çəkin var idi, xəstənam var. Öz anasını belə vurdu. Siz də məni bağışlayın da çırpaq da bir dənə əynimə, bir dənə donu aldım, düşdüm vayenlərini dala getdim. Ayın elə belə beşi günü beşi günü xəstəxananın qabında mən çırdılar. O ölmüşdü gətmişdirlər. Or. Getdim ora dedim e, indi ora gələcəyəm, Gəlarxan, tələsmə. Ələ. Deməli bu adamlar, bu toxlu adamlar polisə kömək çağırdılar, polislər də gəldilər. Götdülər qardaşımı apardılar. Niyə məcbur niyə aparırlar? Məcbur maşına qoydu aparanda. Vallah bilmirəm, el satdılar fiyatının içində qardaşıma. Satdılar. Elə bir dənə onu gördüm. Bizə də elə o kəlməndi dedi ki, dalıncıq gəlib. Məndin maşını tutdum. Gecə səhərə qədər İsmaili demədim. Hara qaldı? Gəzdim, şura tapdım. Səhər gəldim, burda oturub İsmail, yəni İsmaili kəndindən. İsmail, İsmail bəyli, onların çaşları. Nə qədər çaş vardı, gəzdim. Dey, bax bu mehmanın hərbi də nə idi, şey. Mehman kəşviyyət idi kəşviyyətdə idi. Kəşviyyət idi hə. Hansı? Yəni hərbi sağ. 703-də. 703-də hə. Hə. 703-ün kəşviyyətdə idi. Hə, kəşviyyətdə idi. Qapanlı tərəfdə. Hərbi hissəsində kəşviyyətdə. Hə, orada, ordaydı. Hə, başqa komandir oldu Yelmintonu yani, komandir. Komandirləri mən səfəm, adını seçə bilmərəm, mən bilmirəm. Hə, adamın deməli hər xidməti Və həmin günü hərbi də döyüldü ki o. Yo, Obskaya götürmüşdü mənim hə, qardaşım. Obskaya gedib bir gün idi evdə qaldığı, gecəyə ilə götürdülər. Hə, Gəlib-gəlim mənim dalımda siz də başlayıdsız axtarmaq. Axtardıq, gecə səhərə qədər axtardım, axtarım tapa bilmədim. Ayın 5-i günü ölüm xəbərçisi də. Getdim Balın sənin Mayın qabağını. Mayın 5-i günü getdim xəstəxananın qabağına. Mən eşitdim, getdim. Tərtər xəstəxanası. Mərkəzi xəstəxanaya getdim. Alın eşitdi, necə eşitdim? Burda cəhddə tez yayılır. Ölüm xəbəri onsuz da tez yayılır. Ha, cəhddə artıq o hadisə hadisə birindiki ha, hə, flan keçə aparmışdandan öldürüb gətirib. Getdim xəstəxananın qabağına Fuad ağayı orda. Bütün millətin gözün qabında mənalı atarlı atarlı sözlər. Mən bilmədim Fuad ağayevdi. Yəni, Layiqsiz sözlər, sözlər mənim imkan vermədi xəstəxanaya girirəm. Zabordan atladım, orda da tutdular. O öldürəndə o cəmatı hə, hə döyüb öldürən orada mən təhqir sözlər məni döyüdü elə şikət qıtsam oradan şikət qaldı mənim döyüdü döyüdü başa düşmə. Döyüdü də əməlli başdı ağzından gələn yıxdı yerə tәпiklədi məni üşü mítdi. Saldı götürdüz. Səhvə. Xəstəxananın düz baxılan düz dərvanəyə keçib böyük dərvanənin qabağında. Cəmaətin gözün qabağında. Kim müdaxilə eləyibsə, müdafiə eləmədi orada. Yo, bir dənə polislər dedi ki, sən sənə basdı ki, sən öl, sən öl, sən qardaşın deyilcədir. Amma fakt mən bildim ki, ordakı odur. İçəridəki odur. Bir dəqiqə üzr istəyirəm bir dəqiqə. Fuad ağa ev necə oldu? Səni basdı döyüb. Fuad ağa ev idi. Fuad ağa ev idi. Hərbi prokurorluqda işləyən nə idi? Hərbi Mettin yandakılar. Prokurorluq. Mettin yandakılar. Mən təqdiri təqdiri hə Tərtər prokuror. Təqdiri, təqdiri sözlər. Dəfələrlə girirdim içəri. Mə deyirdi ki, sən o səmpaçı olsan o qardaşı qəbul edəmərsən. Bu yeah. kəlmələr. Yeah. Mənə dedim niyə? Dedi ki, belə belə belə. Mundar-mundar sözlədə yeah, özlərini, özlərinin şəxsiyyətlərinə, şəxsiyyətlərinə yaraşmayan sözləri onlar özləri. İndi Fakt mən onları bir dəqiqə gözüm axtarıcıyı qabaqlaşam onlar. Deyəm indi baxırsızmı televizorə? Baxırsızmı YouTube-a? Görürsüzmü özünüz özünüzdən tanırsınızmı? Şərəfsizlər. A chatibimizin özü. A anadır da. Tuliy pləkəndən söyləki yerə get deyir burda. Şər chatib, tərtəl chatibi. Ha bu müstəqim məmna. Müstəqim Müstəqim ağzına gələn ona məni çadırda döydürdü. Mən cərmə verdim. Əfqan macumdur cəmaətin içində, zalda. Əfqan. Əfqan Kəltərin birinci müavini. Ha, polis şöbəsi. Polis şöbəsi. O niyə səcuddur? Mən şey müstəqimlə dalaşırdım. Bir arvadın ne tullamısan çörə. Mə dəyərdi ki, kaseti qoyacam bütün televizorə, bütün partdan gedənlər baxacaqdı. Mənə dedim Ürəci bunlar nə iş tutublarsa kasetə çəkilibdi. Hə, Məhman Hüseyn oğlu. Hə, onu ha, o deyibdi, Hə, o Erməniyə görə Erməniyə işləyirdi. Şərəfsizdir. Hə, mən onu deyim, dedim ki, o yəni o mənim qardaşım, yəni pis söz danışan. Vallah bilmirəm indi. Müstəqim Məmmədov deyir sənə. Mü müstəqim Məmmədov qaldı dedi ki, bax mə içəri gedim. Bax ha. üzünə də qarşı durub deyə bilərəm. Da. Yəni mən şəbəyə e, o elə şərəfsizləri mən şərəfləmirəm. Çünki o şərəfsizdir. Şərəfsizdir. Əfqanı özdə şərəfsizdir. Müstəqimin özdə şərəfsizdir. Vay, indi Prakurunqta oturanlar da özü şərəfsizdir. Oğracın dal ayağıdılar. Cəmaatın, millətin əziyyət çəkib saxladığı 70 il öldürdülər. Əllərinə nə çatdı? Nə çatdılar əllərinə? Əldə nə elədilər ki? Vay, yəni, icra hakimətinin içərinə döydülər. İcra hakimətinin zalında müstəqim gədi dedi ki, Müstəqim içəri girəndə maqqat dedi, Ləçər. Əfqanla ikisi. Dedi, Ləçər, dedim Ləçər sənin evindəkidir. Şərəfsiz oğraş dedim. İrəlilədi üstümə. Mən də qutqanı çəkdim, əyinimdən çıxartdım. İrəliləyən kimi Əfqan məni vurdu. Vurduq sonra da polislər götdü apardı məni içəri qoydular. E, iş, yarım saat qalmadım. Yəni götürdülər məni. Mən 100 manat cərimə ödədim. 100 manat cərimə ödədim. O, polis şöbəsinin rəis müavini səni vurdu. Vurdu. Hə, ağzından gələndə məad etdi. Təhqir elədi. Təhqir elədi. Sərlə hakimiyyət inzibati binasında Hı -hı. müstəqim Məmmədovun bir yeridir. Aha, hə, orda. Yəni icra hakimiyyətinin başçısı müstəqim. Hamısı eynidir, talpaydılar, kuruqdur. İnsanlar hamısı kuruqdur, talpadılar. Başqa kim var idi orda müstəqim Məmmədov, Əfqanlan və başqa Başqa polislər idi da. Mən o polislər məhyanəni heçnə eləmədi. Yəni o əmr verir, dızıq. Dızıqlar əmr verir, o da tutur aparır. Hərbi hə prokurorun şikayət da... oldu. Onu fəad edibdi. Həstəxanada. Həstəxananın qavan da məni döyüdü. Hərbi prokurorun gözünün qabağındadır. Prokurorun işlərini görür. O işçilər ordaydı. O açıqlı oğlanmaydı. Hə. Rəhim kim də ordaydı. O sidlapım. Hümməti, Ümbət. hümməti mən görmədim. Mən tanımırdım. Onu mən Bakıda tanıdım hümməti. Hə. Yəni Bizim məscidin yandakı olan hərbçilər, a, şey dızıqlar, paqonlular gördü bizim başımıza. Həmen adamlar işdən çıxıbdı. Həmen adamlar işdən çıxıbdı. Əgər bağırlarsansa şərəfsizlər. Şərəfsizlər. Həmen Gülnarəyə, mən Gülnarəyə. Məndən balaca, məndən az çağ, şərəfsizlər ağzına gələn deyirdim mən. Həmen mehmanbaşıyam mən. Həmen Gülnarəyə. Mənə təqdir elədiklər Gülnarəyə. Arxan, Get, mi tutunar, xan soran oldu ki, xəstəxanaya tapa bildinizmi? Ya, ya. Meydi gətirdilər 8-i gecəsi, kanalın üstündən basdırdılar. Verdilər 4-dən 8-inə qədər. Siz Ayın 5-ində. Aha. Ölən uşaq morqda qaldı. Yudular, təmizdə də tək mehman deyil idi. Tək mehman deyil idi və sizlərindən çox adam öldürmüşdülər. Neçə nəfər təxmin? Dem də xəstəxanamız 4 gün işləmədi. 4 gün Xəstəxanamız bloklu qaldı, işləməyə. May ayının deməli 4-ü. May ayının 5-indən üçün... xəstəxanamız işləmədi. Xəstəxana təmiz bloklardadır, orada meh. Hə, meh hə, yurdlar. İraq qulağınızdan əlləri mehdə dəysin. Əzdərl olsun. Kim ki kimin balasına, Azərbaycanı Azərbaycanı əl qaldırmaz həyatı boyu. Erməni o hərəkət eləmədi. Erməni Xocalı elədi, amma Xocalının haqq hesabını bizimkilər bizimkilər elədi. Çünki şərəfsizdirlər, alçaqdılar. Xəstəxananı niyə bağladılar elə 4 gün? Bağladı da meyit yuyurdu. Qırmışdı uşağı. Bu fəali idi ki, o qədər bağladı. Bə nə idi Məqşavanda ki, milləti orada qırırdılar və qəsərxana ordaydı. Qəsəphana ordaydı, hə, deyə danışır. Bax may ayının 3-ü istəyirəm, tələsməyəy. Bu artıq ciddi məsələlərdən danışırsanız. Hə? May ayının 4-ü, 5-i deyirsən, 5-indən artıq bağlandı, 4 gün varlıq. Ayın ikisindən orada qəssaflıq gedirdi. Məqşavanda ən ikisindən ikisindən orada qəssaflıq gedirdi. Bir-birinin üzünə qoydular. Bir-birinin şərəfsizlərlə oğraşdılar. Niyə? Bax indi bir dənə mən bir söz deyim. Mən bu verdişi izləyirdim. O harda öldü də o bir dənə bir şey vardı, komandir. O mehmanqil öldürə. Səməd. Abə Səmədlinin atası. Deyir ki, mənim oğlum nazır, şərəfsiz oğraş alçaq kaftar. Oğul böyütmüşdün? Hələ oğul böyütmüsən? Sənin oğlun kaftar çəkib gəlinin qızı vay hərbi prokurorun önündəki otağa salır, deyər sizə bir belə pul verərəm. Niçbi fadı falan kəsin, işini azaldaq. Hələsində ev almışlar. Həmen ev alan xanımlar, arvadını qiymətə satanlar çıxsınlar üzə danışsınlar. Mənim mehman mənim qardaşımdır. Amma mehmanın arvadı qol çəkib ev götürübdür sənətdinə sənətdinə razılaşıblar pul götürüb gedib ev alıblar. Aydan da Günelə xanım, bir dəqiqə mən istəyirəm orada təərrüfəşdirən bir məsələni. Bax o ki, Tərtər xəstəxanası bağır qaldı, nə qədər təxminən sizə nə qədər me'itvari idi orada? Məmmədiyi sayım bilmirəm, mən deyə bilmərəm onu. Məmmədiyi sayı görmədim. Görmədim, amma gördüm ki, şeylər ordadır. O, qabağı belə güllə keçitməyən şey dəmir-dömürlü maşınları idi. Meydanda orada meydanlar var idi. Yəni maşın şeydən, orada idi. O məhman meydan adını taxdı. Mehman meydanını şeydən şeyin podvalına. İcra hakimətinin podvalına. Orda nə gəlir? Vallah bilmirəm, qardaşımı çağırdılar ora, buna təəfir vermişdilər. Uşağa da deyirlər ki, qardaşın şərəfsizdir, erməni işə aparı, iş gətirir. Vallah bilmirəm, mən nə deyim? Mən Ondan da ordan ayınə məən heç nə bilmirəm. Mən ordan ayınə də mən heç nə xəbərdarlığı deyiləm. Poşa düşdüm. Gətirdilər qardaşının meydin deyir sən qabsanlıqda Kanada basdırdılar. Sonra nə baş verdi? Sonra sən kimi gördün? Ə, sonra belə bir baş verdi, qoy deyim. Qardaşımı gətir setqanın kənarında basdırdılar gecə ilə. Çıplar getdilər, səəsi mən getdim qabsanlığa sarı. Dedilər ki, qabsanlığa Dedlər qapısanlığa şeyə getmə, ma dedilər. Dedim ki, niyə getməyim ki? Gedəcəm meydanın üstə gedəcəm. Nədir getmə. Polis də təqiq elirdi məni. Getməy eləmə. Qəhrəman rayon polis şöbəsi. O voyenlər də, voyenni, böylər, duzuqlar. İndi həmən işçilər yoxdu. Həmənkilər bax bir dəqiqənin özündə yoxdular. Ay işinə qoymurdu la gedib qardaşının qəbrini ziyarət elə. Hə, qoymurdu la. Sonra getdik ayaq döydüm Bakıya, ora bura ayaq döydüm. Çalışdım, vuruşdum. Dədim, heç nəyinizi istəmirəm. Mə, heç nəyiniz lazımdır. Bir dənə mənim meydimi setkənin divlinə götüb belə şeyə mən çox təqdir olundu. Mənim meydimi, mənim meydim necə qəndinin divlinə basdırıbdı. Qoy bir dənə mən açıqlayım deyim. Mən özüm cəmilli vətəndaşıyam. Nə olar ki dədə dədə yudum ordadır. Köçüb gəlmişik bura. Burdan yer əkdirib burada oluruq. Cəmillər, Cəmilidə Habil, Obisi, bubisi həmən oradan aşağı eşidə bilərlər. Yəni mən nə qorxuram, nə də ürkmürəm. Qardaşımı orada gecəm onu təqqir ediblər Qara Xana. Təqqir ediblər ki, ə burda basdırma. Götürüb əlinlə daşqayanı, daşqayanı, traktorisi Qofov ki, gedəyin də dur deyir. Gət, gət, gət ayındır. Qaz ayında basdırm onu. Vətən xaininin burada basım. İndi həmin qardaşın traktorla başlayaqlar. Hə, trafondanla qazır, traktorla. Qazıb gətirib ora tulluyub gedirlər. Elə bir ki, dədələri də hel olsun, əzizləri hel olsun. Balalarından görsünlər. Kim ki kimə elə zulm elir, balalarından görsün. Heç nə demirəm. Heç nə. Bu işin üstü açılacaq. Gecəy tez açılacaqdı. Gecəy tez açılacaq. Açılacaq. Gə görmür? Görür Mehriban Əliyev də görür. İlham Əliyev də görür, yuxarıda oturanlar da görür. Qəşəng görür, istipaslı da eləməsə, xahiş edirəm bu işin sınaşsınlar. Bu bir belə var deyənə, bir belə insanlara, yetim qalan uşaqlara zulm eləməsinlər. Adam adamı o cür öldürmür. Nə görürlər, nə nə deyib tamam eləyir. Nədə günahlandırıqlar üçün? Neynəmiş ki, sən qaldın? Deyər gör erməni eşditiblər. Nə oldu? Elə bu bir belə ölənin hamısı erməniyə eşdədi. Elə erməni eşdiyi özləri şərəfsizlərdir. Öz şərəfsizdə özləridir oğraşları. Neynəyib deməli? Yəni nə var? Vallah bilmirəm. Erməni eşditidisə daxaldı olurdu. Ağzı gəlirdi çörəyini yeyə bilmədi. Vallah o qardaş məəlim idisə, o yəni o heç uşaq deyildi. Yetimçiliklə böyüyən uşaq idi. Adam Nə bilmirəm, mən söz tapıram danışam. Mən bu şərəfsizlərə söz tapıram danışam. Sözsüz olmur. Beş şağ. Allah yer ona rəhmət eləsin. Necə öldürüblər, nə işçimlər verirlər. Yemin deyirəsən orası. İşçimləri də mən qulaq asıram telefonda. Mən görürəm ki, də o sağlar qalıb ki, o sözləri desə, gör öllərinə necə ediblər. Mən o sağlar danışır. Mən onlara qulaq asıram. Mən Özüm özümə nifrət edirəm ki, mən Azərbaycanda yaşayıram. Mən bu ölkədə yaşayıram. Bu Azərbaycan satılıbdır. Azərbaycan satılmasa, bu millət bu avırda olmaz. Qəşək görür. İlham Əliyev qəşək görür. Mehriban Əliyev qəşək görür. Yuxarıda oturub tızlıqlar qəşək görür. Bu Azərbaycan ümumiyyətə satılıb. Satılıb. Bu millətə də deyirəm ki, ayrılsınlar. Əlsində ki, satılıb bu Azərbaycan yoxdur. Bizim dəyl Azərbaycan. Biz elə-belə fiknimlə yaşayırıq. Hə, elə-belə sürünür, çürü yaşamaq deyil, sürünməkdir bu. Bu sürünməkdir, bu yaşamaq deyil. Narxı, başa gələndə döydülər Fədaəliyev xəstəxanasının qabağında Əfqan adlı polis rəisi ilə. Mə, mən, mən çox işgəncələr, mən, mən çox işgəncələr verir də. Mə, mə mə, mə mə, mə mən, Harbi, yəni kim elədi o işgəncə? Yəni məni polis şöbəsində sadə içəri Qayıtdı mə dedi ki, sənin qardaşını yeməy aparaq yatırsan posta. Dedim ki, Allah vayənlərinin özünün şeydə yaxşı qulluğu var. Mən necəm ona yeməmək? Mən bilmirəm, mənim qardaşım posta hardadır? Həz tərəfdədir. Dedim, qayıtdı dedi, ki, qardaşın səni aparır. Yenə dönə-dənə üzr istəyirəm. Qayıtdı deyə aparır qardaşın səni erməyininlə görüşdürür. Sonra görməyə nə dedi? Sonra görməyə nə dedi? Oturmuşdu yuxarıda. Hamısı da otzuqlardı. Vayna, crashdan düşmüşdü. Qaytma dedi ki, sənin bətinin də erməni uşaq var. Dedim, həkim orda. Mən burada qaşmıram. Həmen günüdə qılçam təmiz şikəst idi mənim. Mən üstdə otura bilmədim. Şöbədə yerdə oturmuşdum. Mən şöbədə yerdə polnusda oturmuşdum. Ay, o qədər döyümüşdür rə. Mən özümdə dəyilikdim. Siz də mənim başdayın, mən neçə gün mən özümə gələ bilmədim. Mən üğrəşdirirəm bunlar. Həmin vaxt təqibdə hamilə idinsən? Ay, yox, vallahi yox, mən mən yox, onu demirəm ki, şeydə. Yəni hamilə vəziyyətdə bu? Yox, bunlar erməni sözünü atıblarsan. Yani, Heç erməni məndən. Ay, sən o bir başa düşdüm. Bunu elə şövərin içində eləyirlər bunu sağ qarşı belə bu hərəkətləri. Deyilmishdi, mən döyülüb gəlmishdim. Fədağa ev xəstəxananın qabanda döyümüşdü. Səhrəyə yaxın da məni şövbəyə apardılar. Səhrəyə yaxın. Şöbəyə apardı məni. Orda səhərə yaxın idi. Apardar oldu sağa rəis gəldi, ofisi gəldi. Mən nə bilim, mən heç kimi tanımırdım o ərəfədə. Məni elə elədi ki, şərəfsizdər. Mən hamını tanıdım, şöbədə, Bakıda, nazirlikdə. Mən hamını tanıdım. Yoruldum mən. Bəli, sənə deyirlər ki, səni mehman çörəyə aparmışam, mehman səni aparıb, tanışları ilə görüşdürür. Tərtərdə, Tərtərdə ev tutub kirəyə. Mən də dedim ki, hansı qardaş bey qeyrətli qardaşdı ki, O qardaş bacına atara, orada dəfələrlə YouTube-da fikir vermişəm. Bir oğlan da dedi ki, məni içəridə dəvətdilər, dedi ki, bacını atarib. Belədirsən bilmirəm, adı yadımdan çıxdı, yəni familiyası idi. Mən, yəni o verdişə baxıram, tez-tez baxıram. İzləyirdim. Mən yəni Azərfdoma baxırsam. Azərfdoma baxıram, izləyirdim, ə, danışırdım Azərfdomun şeyinləri, müəllimlə hə, danışırdım hə, tez-tez. Qurban bəy ilə hə. danışırdım. Aha, hə. hə. Asad deyirlər ki, səni mehman aparıb, həmin o deyitimlərdə aparıb Erməniyə görə. Həy, elə sonra hətta gəlib kirayət tutub Erməniyə gəlir. Kirəyə tutubdu hə, evi. Hə, hə, hə. Bizi iki bacı ikimiz də aparıb orada saxlayırmış Erməni. Orda məndən cinsi, cins cins hə, mənim cinsələyə geydilmişəm mən. Cins Gəm mən, Gə, mən Erməninin cinsələyə gey. Mənə dedim ki, qardaş mənimdirsə, qardaş mənim qapıma gəlmir. İşinə gedir, işinə. Mən qardaşımın üzünü postdan yenəndən görəndən görürəm. Onlar mənə çox zulm elədi, elədilər. Dəhşət zulm elədilər. Zulm elədi. Öldürdüyünü öldürdü. Mənim yatdığım otağa girib, girib. Hərbi prokuror mənim mirimi, mitrimi çəkis-çəkis elədi. Deyirəm nə gəzirsən? Deyirsən, sən dur yerində. Məni küncə qoyub deyir, dur yerində. Mənim yatdığım Kim idi ki? Oradan gəlmişdi, Tərtərdən gəlmişdilər. Rəhəm gəlir, rəhəm göndərmişdilər. Əminin şey hərbi prokurorluqda işdir. Orda işdir. Onlar gətirdi. Hərbi prokurorun əməkdaşı rəhbər. Hə, gəl bax belə söz vaxtı açada. Gecə oturmuşdu yaydı. Çöldə oturmuşdu Sevbəndə. Gördük gəldilər töküldü. Mən də 102-yə həmən dəqiqə zəng eləmişdim. Elə bildim 102-dən gəliblər. Gəldi dedi ki, əlimizdə kağız var, ev yoxlanılacaqdı. Yoxladı ora bura əlini vurdu. Getdi mənim yatdığım otağı. Bir gecə maskallar mənim aynamın yanında durdular. Elə bir ki, nə tərs insaniət vermiş, nəsiz bilmir də ki, nə Quru qiyadalar öldüdünü öldürmüşdü. Öldüdünü öldürmüşdü, bilmədi nə nə variantdan çıxa. Məni salmışlar ortaya. Adam el eləməz, Azərbaycan kadınıyıq. Belə belə elə belə be hələ ki mən çirkimişəm. Mən tatar adı gələndə var, e, fakt. Tatar adı gələndə mən dilsinirəm. Mən tatarədə yaşamama dilsinirəm. Dilsinirəm. Allah ki dilsinirəm. Azərbaycanlı olduğuma dilsinirəm. Vallahi təsinirəm mən. Mən baxıram da bu millətə baxıram. Millət nə avır da yaşayır. Millət nə gün də yaşayır. Bir çönüb arxasına baxmır ki bu millət nə gündədir. Millətin balasını aparıb öldürürlər. Millətin balası gedir, şəhid olur, şəhidliyə də vermir. Şəhid olur 49 gün də şəhid olan uşaqlar şəhidlik vermir. Seçir. Cazıb ona görə mehmanə şəhidlik verildi. Verilmədi. Hələ ki verilmibdi. Bəs e, Günayar Xan, üzürəm. Elə danışdığım mən, açığı ötmək yaxşı şey eləmədir. E, bu, deyirsən, səni şöbədə, hətta ayaqda dayanmağa halım yox idi. Halım yox idi. E, Harda hansı nahiyələrində əsas xəsarət var idi? Əsas xəsarət mənim qılçığımda qaldı, sinəmin altında qaldı. Elə biz ki təpi atdıq da, mən elə bir, mənim vurduq qapazla düşdüm. İkin fadağev. Vuran kimi düşdüm yerə. Gəl məhkəmədə yəni onun üzünə də durub o kəlməni deyə məni məhkəməyə boşlatmadı. Əfqan imkan vermədi ki, mən məhkəməyə girəm. Hə, o, polis rəisi. Mən rəqin girəm. Var. Hə, mənim orada huşum itəndə, huşum itəndə mən gördüm ki, onun boynunu əyildi aşağı təpiyatında mə, belə fırlananda boynunda sef gördüm. Bir də huşum orada itəndə boynunda gördüm sef var, içində də patrona oxşar bir şey. Məhkəmədə Afqana yalvardım ki, oğraca. Dedim, o kimdir? Fət orada ki, onun boynunda səfət dedi, hə. Dedim, icazə ilə çıxış qırmayacağam. Elə ayının üçüncündən baxım görüm odur. Baxdım ki, o göy göz oğlan. Həman gədə. Çünki huşum itənə qədər o mənim gözümdə qaldı. Onun üz çiması gözümdə qaldı mənim. Yəni o qədər değildi ki, huşum itdi də sənin. O çəşəydə üç darvazıya gəldi, masar xəstəxananın darvazasına. Çatan kimi məni vurdu. Ki az yer gedən elə Yaxşı eləmişəm, öldürmüşəm. Yaxşı eləmişəm Yax, bu kəlmə. Hərbi hər Prokhorlov, hər Tərtərdə yerləşən və digər. Bu Tərtər polisinin burada nə rolu var idi? Bu Əqqanın burada? Valla, valla bilmirəm. Bu nə rol idi, nə forma idi, nə quru quydur, nə bandaydı? Mən başım çıxmadı burada. O yüz məat niyyət yəlmələrdsə. Cərimə verirdi. Mən cərimə verirdim. Nəyə görə? Mən gedirdim, hə, şey Çığırıldım, bağırdım, qardaşımın haqqını istədim. Dədim ki, get səkəndivlə nə tərpasmısan? Nətər çatibsən? Nətər tərtarın icra başçısısan ki, sən Azərbaycan sən bir kəndin şeyinə bacara bilmirsən. İnsanın baxdıq sən hara baxırsan? Kənd cəmaatı qoyulmadı, ha, sizə. Kənd cəmaatı. Cəmilində bir-iki dənə dılğır kişilər var. Ki də deyirəm ağzım ağrıyır. Ağzım ağrıyır, Habil. Müəyyənlər də çoxu deyə qəvsantda ölübdü, bir-ikiçi ölübdü. Yarı yəni, gedib görmüşəm o rəli. Bir kişi öldü, əsaqqaldı. Adam əsaqqallığına şey elə. Yanınızda böyüyən, yanınızda böyüyən uşaqlar. Getdim-gedim Cəmliddə Sovet sədr Sovetliyə dedim ki, Aysa qonşum deyir, qapı bir qonşam, gör qonşusam ondan o vaxt orada olurdum. Dedim yanında böyümüş uşağıq. Dədəm oğru olubdu. Babam alkaşdı elifti. Kiməsə sataşmışıb. Dedim ay yığ bura cəmaatı iclas elə. Yığ bura, Cəmliddəndən sən, yığ bura, mən də gəlim durub. Görün mən Cəmliddə nə etmişəm ki, mənim meydim setqan divindədir. Ay Habil oğlundan görəsən, Əzizindən görəsə bu düşmənçilik onla aparacaq. Öləni kima aparacağam? Onu harda tutdum, onu mən biləm nə edəcəm. Harda tutdum? Ömrümün bir gününə qasır. Heç nə, heç nə, cədədir, cədə, çiçək. Onu kişi deyəndə mənim ağzım ağdı. Şəxsən mən onu kişi demirəm. Yazmırsan o ol şöbəsindəki deyirsənə okay. yerdə oturmuşdum. Kim idi sərad deyən ki, konkret olaraq, bütüncə onların adını ki, sən e, qardaşlıq səni erməniyə aparıb satıb, sən erməndən hamilə qalmısan. Mən tanımadım onları. Bir dənə, gör bir dənə mən. O, yox, qarajdanskiy geyinmişdilər. Qarajdanskiy. Başda başda oturmuşdular. <laughs> Məndə bir ayağ üstə durdum. Dedilər otur. Dedim mən otura bilmirəm. Həqiqətən otura bilmirdim. Mənim qılçam yox idi. St stola qoyanda ağır idi. Amma yerdə oturduqda sakit durdum. Gəl şey elə dedim mən oradan burdan dedi. Mən dedim ha, o belə bir şey. Mən qatdı ki, kəbimin var sənin. Ərdəsən, dedim ərdə oldum, olmadım. Sənə daxlı var. Kəbimin oldu, olmadı. Sənə daxlı var. Adamım var. Mən konkret nə suallar verirəm. Mundar Əgər siz bir çox sözdə deyirdim ha. O istəyirdi mənimə nə şeyli? Mən mülki formada ola. Mülki formada. Onlar da həmin onlardan mən getdim şeydə gördüm Bakıda. Bakı Həmen. Həmen, o nazirlikdə. Işte. Həmen bax o məni danışdır, mən təqdir edim. Muhafizə nazirində yoxsa? Prokuror. Prokuror. Hə, hə. Şəfəət müəllimci tərəf Aha, orada gördün o mülki formada olanları? O mülki formada deyirlər ki, hə, mülki formada edilməni. olanları qradzanski də olan. Mən getdim ora, çünki onların siması gözümdə qalmışdı mənim. Mən Səvət mə, o getdim onları mən orada gördüm. Yenə onlar. Respublika arxiv proktorluğunda. Hə, o, hə, bax orada. Orda orada da tökdürə qabağıma kitab dəftərləri, belə elə, belə elə yaxşı olacaq belələr ora bura qolur. Varda Qala deməli bax, bax heyləcə bizə qol çəkdirdilər heç nədən bilmədik. Yəni onunla, anamla gedirdim, bir də bu ilə gedim, onu təqdir elidə çıxardıla çıxı, başım şişirdi. Oradan Şəfət müəllimin yanına, oradan ora qaldım da yorulurdum da. Ümumiyyətlə bezmişdim. Bezmişdim da. Üşə mən gəlib gəlməkdən bezmişdim. Civdə pul qalmırdı. Aydınlıq başa düşdüm. Bir dənə son sualma cavab verim, bununla da yekunlaşdıraq. Ə, demər ki, o vaxt sənin qardaşın mehman tezən xidmətdə idi, gəlmişdi məmnuniyyətdə idi. Məmnuniyyətdə idi. Bu məmnuniyyətdə gələndə indi sənin danışğından da birə baxıb düşdüm ki, mehman da getmək istəmilmiş bunlarla. Getmirdi. Nədə şüphələnib getmirdi mehman. Şüphə şübh, vallahi şüphə yox idi orada. O dedi ki, məni əgər komandir çağırsa, mənim telefona necə zəng eləmir mənim. Mənim yəni Böyümdə üz açıq idi o gələnlər o. Oh, oh. Hə, üz açıq idi ama kuruqa salıb aparanlar şeydi, maskallar idi maşındakı. Çünki kuruqdaydı uşaq. Amma mənim qardaşım dedi ki, belə dedi ki, danışanlar dedi ki, mənim komandirim, yəni məsəl üçün də e, yəni günləri Neman zəng eləmiş ki, ay mehman, dur təcili şəgəl. Şey Başa düşdün? Fikirim çarptı. Yəni o belə olubdur. Bu da dedi ki, gecə saat neçə idi? Bu da komandir. İkisinden üçüne keten. Yok. Birinden, iki birinden iki. üçüne gece. Saat üçüydü. Ha. Üçüydü. Üçte ben yollarda kaldım. O dedi ki ben komandere zengelim. Komandere de aparıp komandere de yığıflar şeye. Derden korpusuna. Hamısında telefonu koyuyorlar mesaja. Zeng gelir, mesaj tutulur ama cevap vermir. Kardeşim yığdı, yığdı, yığdı hemen telefonla. Öz telefonuna yığdı açan olmadı. Gəl o, ordac da darvazanın yanında yalan polislər tutdu o qan, şey qanqırdı, soxla fiyata apardılar. Dalına düşdü uşağı tapmadım. Heç yarım saat çəkmədi. Aynandır. Səni bir sən də şişəndə gördün orada? Şişəndə gördüm Məsəlqə mən. Hələ qalıb bədənində. E, Heç elə qanılmazdı, üstü isə tördürdü. Biraz ağsadım bir müddət. Amma soyuq olanda ağrıyır, qıçam şişir hərəkət edə bilmirəm. var in xəsarətiniz zadır. Yo, izi qalmayıbdı. İz yoxdur. Təpik vurub damar içəridə uşda ayağım da piskinə düşmüşdür də. Heç kimə burada bildirmədim. Çünki mədə etdilər. O tərəfə çəkən kimi tanıyıb dindirməm oldu. Yo, heç kim dindim. Ancaq mən e, o qəbəsanın kənarında basdırlan meydanın arxasınca düşdüm ki, onu oradan çıxardım çünki mənim düşmənim var. Mənim düşmənim var. Mənim Cəmlədə Habil kimi oğraş bəy qəriyyət namussuz düşmənim var. Şəxsən mən düşmənimdir o. Mən onu ölənə gedən onu bağışlamayacağam. Ölənə qədər həmin o insanı mən bağışlamayacağam. Harda tutdum ölümlə belə göz-gözəyəm. Onu mən biləmi nə edəcəm. Mən o söz demişəm. Harda otusa? Sıxartdı, getdi paçaya gəldi Xavərnazadlar, nə bilim, biraz xəbər getdi. Biraz mən getdim. Bir-birimizi görmüdük də bir gün hə, o gəlir. Minnətov səhabət. Minnətov səhavətin hə, onu da Onu da setqanın divində basdırmışlar. Hə, o gəlin gəlin zətdə getdi. O arada bir o cemaət edirlər, çit keç otur evdə, işinə gücünlə məşğul ol, bu iş alınacaqdı. Bu iş alınacaqdı. Elə iş də alındı, meydimi çıxartdım. Qəbulsanlığa getdim, avqam da orada oldu. Başqa bir şeydə olduq, mollalar da gətirdilər. Əfqana soruşmadın ki, niyə bizi? Əfqana Qəbsanın yanında Əfqan qaldı mədəd ki, gözün aydın ay günləri, mədəd ki, gözün aydın. Bu kəlməli Qəbsan da mədəd idi. Dedim, göz aydınlığı deyil bu. Kim ki kimə dedim, nəyinir? İraqqularınızın dedim əziniz örsün. Bu kəlməni dedim, getdim quyunun yanında durdum, meydimi çıxartdım, sakitcə gətirdim, basdırdım. Meydə vaxtı gördür. Meydimdə e, meydim, nə görüm? 8 aydan sonra çıxartdım. Yəni kutunun içində idi, kəfəndə idi, yəni gördüyümü deyirəm. Bir böyük işmişdi. Hyundai-nə taxtadan torpağa nə tətoyumuz, taxta qırılmışdı. Yəni mən dedim ki, orada polislərlə mən qışqırıb eləməyəcəm. Sakitcə mən meydana çıxadım, basdırım. Amma orada xabərə dedi ki, "Gəlin gətin erməni basdırın." Kim dedi? Əfqan Qəbələ şantda cəmaətin içində. Erməni basdırırıq? Hə, orada dəva çıxdı. Xəbər, xəbər şey şə şey çəkirdi. Kameraya çəkirdi ki, yəni meydan çıxardıram də, ona sübut lazım idi. O da qəti deyir ki, telefonları tutun, pırıqlı, nə, dağıdın. Hel elədi, yəni Tərtər polis şöbəsinin rəis məvini Əfqan deyir. Əfqan, hə, Əfqan, Əfqan Yevlaqda da meydan çılır. Bir oğlanı təqdir eləmişdi. Gördün, çıxmışdı sizin studiya, təqdir eləmişdi. Təqdir eləmişsə mənim adımı çəkmə. Nəyə çəkməyim? Nəyə çəkməyim? Qafazları yeyən mən idim. Nə çəkməyim ki, hə, Əfqan? Nə etsəyim ki? Bunlar-bundar sözlər deyirdim mən. Kadına yaraşası sözdür? Hə, təqdir e, edirəm səni. Təqdir elə, kadına yaraşası sözdür. Mən təqdir edirdim. Heç kim bu dünyanı tutub getməyəcək. Heç kim. Amma onu bilsinlər ki, bu Azərbaycan satılıbdı. İrgəncilikdir, bundarçılıqdır. Azərbaycan deyil bu, yaşamaq deyil, ölümdür. Ondan çərməniyə keçib Ermənin yanında qalmaq ondan yaxşıdır. Əgər er, əgər Erməni kimi qəbul elinəsə bizə Ermənistan keçib yaşamaq ondan yaxşıdır. İlham da görsün ki, Mehriban Əliyev də görsün, İlham da görsün. O yuxarıda oturan qızıqlar da görsün. O polisin ki tecir cəmaatı akrujeniya alırlar. Onlar da görsün ki, Azərbaycan satırdı. Burdan dönə-dönə deyirəm. Fikrimi də təmiz çatdırıram. Aydın deyirəm ki, ay polislər, ay orada dızıqlar oturanlar, ay Mehriban Əliyev, ay İlham Əliyev, sən havayı şeysən. Ki Ərdoğan da, şey Putin də. Odur sən çıdırsan çıdır o mən düzün deyirəm mən nə qormuram nə də, də çəkinmirəm gə baxır lituba da baxır da timiz elə də baxır da hər şeydən aydındır millətin şanqırdır da 19 günün döyüşündə də millətin şanqırdır var görür ki yaxşı adam da varlıdır ona şəhdiyadı verir qazısı yaxşıdır ona şey eləyir amma kasıb içisi vitə lirəyinə təpihlədir polisləri həman ilham əliyevdir Ay dinlə, buyurun tələbiniz elə. Tələbim odur ki, mən qardaşımın haqqını istəyirəm, şəhdliyini istəyirəm. Mən şəhdliyini istəyirəm qardaşımın. Adını təmizliyini istəyirəm. Mənim qardaşım 2, 8 ay döyüşüftü, aprel döyüşündə. Hə, aprel döyüşündə. Aprel döyüşündə döyüşüftü o vəziyyətdə. O vəziyyətdə ağır döyüşdən çıxdı. Apardı bərdədə. Apardı Bərdədə 15 gün sutqa. Sutqa verdi. Qonada qardaşımı görməyə getdim, Pajanı yolun ortasında otdum, Pajanın üstünə gəldi. Ona yalvar, buna yalvar, bal ölübsə ölsün, vermə. Dirilsə dirilsin. Aprel döyüşündən sonra. Erməniyə görə Erməni ilə danışmışdı, qohumları idi. Qohumları ilə danışıbdı, bunlar bunlara pis təsir elibdi. Amma özdə Aprel döyüşündən sonra 15 gün gətirmə. Vallah bərdə, mən tanımıram, o tızıqları tanımıram. Hə, yox onu indi qardaşımla söhbət edəndə yəqin ki deyərlər, aydındır. Şərəf sizləri mən tanımıram. Mən onları bilmirəm onlar kimdir. Aydındır, Cünarxan e, başqa. Başqasın sağlığınız. Yəni mən bir dənə onu, bir dənə onu bilirəm ki, bir dənə mənim qardaşımın şəhdil verilsin, təmiz adı verilsin. Çünki mən onun təmiz adını istəyirəm. Şəhdini istəyirəm. Mən mülki şəhdli istəmirəm. Mən onun əziyyət çəkdiyi şəhdli istəyirəm əziyyət çəkdi, şəhidliyi istəyirəm. Hərbi də qoyduğu cana. Hərbi də qoyduğu torpaqların üstə yatdığını, həycan keçitdiyini, həyəcan keçitdiyini heç kimdən artıq deyil mənim qardaşım. Heç bir oğlandan, kişidən artıq deyil. Allah da şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı. İlham kimi çiyəyə gedib döyüşüblər. İlham kimi çiyəyə gedib döyüşüblər. Bax elə də Millətin balaları qırıldı. Millətin balaları yoxa çıxdı. Yoxdur. Aynen. Yoxdur. Oldu ki xanım, oldu. Allah səbir versin. Mən Meşlə. istəyirəm ki həqiqətən çubdur danışmaq bu gün. Yəni cins parın parçadır. Allah mehmana da rəhmet eləsin. Allah böyükdür. Mütləq haqq öz yerini tutacaq. Mütləq. Hı -hı. Buna əmin ola bilərəm. Amin, amin. Oldu, oldu qızım. Sağ olun. Görüşəcəyik belə. Sağ olun.